3, 2, 1. Bu şeir qarşılıqsız sevən bir oğlanın Allahla söhbətidir. Deyir, əl açıb Allahdan səni istədim. Dedi mələyimi vermərəm ələ. Dedim vermirdin, sən niyə sevdirdin? Dedi bildiyim var, biraz səbr elə. Dedim ki, ilahi gücüm çatmır tək. Verim bu sevgini biraz sən daşı. Dedi müqəddəsdir zəmzəm suyu tək, sevginin uğrunda axan göz yaşı. Dedim ki, ilahi günahdır axı. Bəzən ondan ötürü səndən küsürəm. Dedi ki, sevginin günahlarını qorxma, ayağından özüm silirəm. Dedim onu məndən alır özgələr, bu da sən yazdığın bir qismətimdir. Dedi ayırsa da sizi özgələr, mənim dərgahımda yalnız sənindir. Çox sağ ol qardaşım. Bu video 100% trendə keçir.